Mənim qorxum ölmək deyil, ehsanımın duzsuz olmasıdır. Vallah ölənə yox, çatışmayan o bir qram duza görə ağlayacaqlar. Çünki bizdə belədir. Dirinə çörək yoxdur, ölünə ehsan davası. Hamı gəlib yeyəcək, axırda da deyəcəklər. Ehsanın duzu yox idi. Rəhmətlik sağlığında da duzsuz adam idi. Ölümü də özünə oxşadı. Amma ölmək də asan deyil. Azərbaycan reallığında ölmək, evlənməkdən də bahalı bir hobidir. Öləndə molla gəlib deyəcək, molla haqqı, yəni paket nə qədər olacaq? Deyəcəklər, ay molla, bu rəhmətlik kasıbı idi, heç nə yox idi. Molla qayıdıb deyəcək, onda cənnətə də ekonom klassla gedəcək. Duaları biraz qısa kəsəcəm. Qohumlar yığışacaq, qəbir yerinin qiymətini eşidəndə mənim üçün yox, öz cibləri üçün ağlayacaqlar. Deyəcəklər, kaş ölməyəydin, bu nə xərcdir belə. Mənim cənazəm onlar üçün xeyriyyə yox, zərərli investisiya olacaq. Ən isə qabaqcıdan vəsiyyət edirəm, məni bastırmayın, qoyun elə o divanda da qalım. Çünki mənim o dünyaya getməyə belə avtobus kartımda pulum yoxdur. Cəhənnəmə də mən piyada gedəcəm. Ən azından orada paket istəyən molla olmayacaq. Sadəcə mən, qazan və sonsuz pozitivlik. Görüşərik, əgər növbə olmasa. Ölmək pulsuzdur, amma bastırılmaq üçün paket lazımdır.